kanala abone olmağı və bildirişlər açmağı unutma. Toz torpaq qalxdı ona. Keçirə bildin hə? Olamam amma. Hə, keçirdim. Bu xüsusiyyə öləcəmi burada? Şöyə, bu kim idi? Bak qərarlaşdın əvvəlsən. Maqlıq. Gözü qoy bir dənə içərin. Ayda! Amk nə vardın? Ağla, bulla. Sən dolu**sın özünü. Ola bilər onu təsadüfən partlatdım, ey orada arada. Yo yo, bax. Tam partlatmışam, gəlin. Bax, indi öləcəyik, bax. Yo, partlamayıb. Sənin ağzı da bax. Давай, дети, брат, профессионалуем. Ай! Arxadan vururlar, yoxdur, arxadan vururlar. Vay bilə, babaş yox, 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 babaş yox. Mark sənə deyir, deyir, heç bir çəkəndə özümlə danışıram. Mark xoşuna Mark xoşuna gəlir, bəli Mark xoşuma gəlir. Tak, gözdə az qalıb. Vəsio, hak elədim, çıxan kimi də öldürürlər. Çıxan kimi öldürürlər. Murat. Çox çətindir. Mümkündür. Aha. Gözdə, gözdə deyəcəm bir dəqiqə. Dayan, bir də sualını təkrar elə, Murat. Pişiyin əlindən yeyir. Nə? Cavab. Pişiyin əlindən yeməyini alanda nə olur? Nə olur? İt olur. Sən nə tər çıxardın bu oyundan? Mən niyə ola güldüm? Mən indiyənə kimi ən çox heyvan kimi güldüyüm zarafat bilsəm hansıdır? Deyir, deyir Azərbaycanlı zombi olsaydı adamı nə tər yerdi? Nə tər? Çörəklə. O birisinə güləm mən çox, o şey əcdaha maslarsan. Əcdaha nasıdır? Sən hansı, hansı? Deyir, bak, deyim də. Deyir ki, bəs ən gülməli heyvan adı hansıdır? Əjdaha. Əjdaha. Az-az gəlirlər. Də növbə ilə dururlar, gəlirlər sıra ilə bax. Bax, nə mədənidirlər. Bax, sıra mədəniyyəti buna deyirlər. Heç görmədim. Hətta qal. Güləm, güləm qutardı. Bax, birinci dəfə gül kimi gedirdi də s**tən raketinə. Lazım idi sən. Partlatma heç nə, burad, heç nə partlatma, qurbanın olun partlatma. Asant yerə qoymuşlar, gələk mən yarım saat eni basım, bunu basım, bunu basım. Ay, Mark, qavaq s**t, Mark. Boynuma, bu oyun məntiqsizdir. Məntiqsiz oyundu. Oyun, Mark. Game design yerinə s**t. Mark, qavaqdan sən döşək, yanlara mən baxım, okey? Bak, deyirəm, kimə nə deyirəm, bu a** nə deyirəm. Bu oyun da a** ən məntiqsiz zibildir bu. Burada can, nə can artırırlar, bənə görüm, mıynamı deyirəm. Bir an qırmasan yaxşıdır, qalan hər şey zordur. Nə yemək yiyirlər? Əllə, tablet, ağızla. Arxadan gəlirlər, arxadan gəlirlər deyirəm. Doğrular, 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 nə haqdılar birdən birinci oyundan çox haqdılar. ANA! Deyəsən mən öldürdüm səni, bağışda. Ay, sənin s**t əzərlər! Xıçut girdim o. Burad, bu oyun məntiqsizdir. Nəyinə yiyirlər yeməyi, prosta? Nəyinə yiyirlər yeməyi? Nəyinə yiyirlər yeməyi? Gözdə, qoy, özümə gəldim, amıq. Nəyinə yiyirlər?
Ağızla da gözdə. Oğlumda nə ilərlər? Ha, M düyməsini vursan inventory də yiyirsən tapıb nəsə. M düyməsini vuranda heç nə baş vermir məndə. Gəlir. Sən yox, izləyicilər cavab versin. Oyunun məntiqsizliyinə baxın. Hər saniyə canın gedir və canını artırmalısan tez-tez. Və canı artırmaq üçün gərək sən nə bilim küçənin öbür başında. Oyunda nəzərdə tutulmayıb ki, sən döyüşün ortasında peçenik yazsan. Ay vertolot. Sən sürüm. Brat, mən bilirdim vertolot gəlir, ona görə aralıqlarla çıxdım. Mən bu ədalətsizlik məncə gəlir. Çünki babaşın həmişə çox pul olurdu. Burası həmişə xəşdir oku. Qəbul elə xəşdir bilə. Sağla xəşdəmə bilə. Demoriya. İşte orasıdır da, o xəşdir. Sən də deyirsən ki, babaşın pulu azdır. Ona görə bütün missiyan pulunu babaşa veririk. И всё, бля, бабаш yenə xərcləyir. O yenə babaşın pulu azdır. Amma biz həm nədə pul. Pul xərcləmək üçün, pul xərcləmək üçün də brat. O başdan sən partladın buranı? Ha. Dinlədim bu məndə. Mən maşınımı partladana söymüşəm. Elə də bilirdim, elə də bilirdim. Ana tankı fırladım ha. Də gözlə. Tank nədir hoppandı yerində. Bağışla. Bağışla bağ. Gözü qoyma çıxdım onun lüləyindən məni fırlat. Çox iki mənalı ifadə çıxdı. Lüləyində fırlat. Vay bla, itirdin dedim, bir səm nə yadıma düşdü? Şey, bu 11-ci sinifdə oxuduğum vaxtı Lumia işlədirdim. Lumia 625 3G ilə qavalı kamerasını. Qulaq as. Marşırda işte minmişəm. Şalvarım da elə şal vardı ki, cibi sürüçəkdi də. Cibimdən çıxartdılar marşırda telefonu. Aa, sən danışıbsan, hə, danışıbsan, danışıbsan. Ala, danışmısan nədə, o göt ağrısı idi, o telefonu itirmək. Orxanın 600 manat pulu var, o pulunun 30%-ni dondurma alır. Orxan d***dur. 180 manatı dondurma belə. Öldü. Getdi, canım qıldı. Canım qıldı. Uy bilə, sigaret çək öl. Qabaqda Jager var, o sizlikdir. Səbişdir. Mənlik, brat, mənlik, mənlik. Mənə anti-Jager səbiş deyirlər. Səbiş deyirlər, boyu. Səbiş öldü. Onu dedin, mən öldü. Ay, bilə, aşağı mərtəbədir. Deyilmiş. Sevindim ki, hamımız eyni mallıq elədik. İməyim var, iməyim. Yox, vağzaldan təzə düşmüşəm. Heç nə almamışam. İndi də maşından düşə bilmirəm. Deyəsə qarın ağzına düşmüşəm. Deyər arabanın ağzına. Deyir arabanın ağzına. Geç sonra dəmir, geç sonra dəmir. Deyir arabanın ağzına sıçdın. Kəmək nə aparım bunu? Kəmək nə aparım? Really nigga? Geçti, davay. Dostlar qaçdım. Sada qocağında otusturma, dən nə olar maşını sürəndə? Getdi. Ha, burada kəsirik biz mal. Ha, bax burdan pul verin şey eləyin. Maşın götür. Ha, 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 bu şəhərə girən gündən ilk saniyədən bildim ki, bu şəhər belə sakitdirsə bunun arxasında nəsə var. Pisa brat, benzin qutardı. Dedim benzin burda, harada? Harada? Yox, bir dəxə benzin yeri. Haydi, bu arada görmürsən orada. Deyən, indi itələyək bunu. Oğuz bilər, xeyim şəhərdir. Benzin qutardı brat, itələmək lazımdır maşını. Haa, onda bay bay. Ay, siz qalın burda, mən sizi gəl gözləyəcəm, yaxşı? Brat, brat, sən yadımda da 6-cı sinifdə suqalıq eləmişdin, ona görə biraz borqa bilə. Öldüm, ey mən. Aaa, Mark, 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 bağışda, Mark, ciddi deyəldim, Mark.
Mak. Mak nefes al mak. Mak işte. Mak bağışla mak. Mak. Mak mak bağışlayıram. 6. sınıftaki sıkalığını bağışlayıram mak. Mak cevap ver mak. Naz adı danışan. Nazan səsini oxşuyur. Ha, bəli, sizi gələnə qədər burada biraz əylənirdim mən öz özümə tək. Bir an gözlüyün rəqsi qutarım. Hə, vəsə. Brat, sən can, gələn dəfə yadıma sal kəməri bağlayayım sonra sürürüm. Bir də belə pisikmək istəmirəm. Gəzəllər! Ne bomba deyir? Ay, telefonu əlindən bırax. Gel kuzuma getdi. Kaka yandıranın olmaz. Ya, hatırı getdi, hatırı getdi. Burada deyəsən maşın çütləşdirirlər belə maşın bazarında. Deməli maşınlar belə yaranırmış hə. Qız var dəymə. Ha, nə onun. Qoy qıza baxaq, qıza baxaq. Gözlə baxaq da qıza. Ay, öldürdünüz bax. Ba. Babaş virtu mag virt. Babaşın kayfını öldürdü. Ay. Allah ya. Murat, Murat, Murat. Bir de şey üzüldüm ki onu ben elemedim sevdim elendi. Allah. Brat, bilirəm, çox istəyirsən mənə, amma ehtiyac yoxdur. Valla ehtiyac yoxdur. Yorulursan, brat. İndi qalxan mı? Brat, üçüncü ayağımdan saxlamışam mağı. Çox saxlayan birim. Kolonkanın yanına gəldin, yazı çıxdı. Yox. Nətər yox, nəzi çıxart yoğunu sox. Şey, şlangı, nəzi çıxart yoğunu sox. Öyrəşmişəm və uğraşdı. Davay babaş, min qucağa. Mən minmirəm də. Ay belə. Necə hissdir? Bu nədir? Qaplar deyirlər buna. Sırıysan, brad. Ay belə dönüb dolaşıb məhəl girdi yine. Özgə atıram bilən tez düşer, birinci sən demiştin. Hamınızı məhkəməyə verəcəm, sürüm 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 deyəcəm. Allah gözlə bilet koymayın işim. Sürüm sürüm sizləri süründürəcəm. Aa, pul, bandaj. Babaşın siqaretini oğururum, atıştırım. Sürüm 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 məhkəməyə verəcəm. Aa, siqaret çıxır burdan. Görürəm. Allah kim geldi? Niye ölsən? Her kim geldi?
Niye ölürsen, niye beni tek bırakırsan bu dünyada? Abi bilmiyorum, ışık görürüm. Işığın sonunda biri bana gel gel. Həkim bəy, yaxşı ki çatdınız. Ürək masajı eləyirdim, alınmadı. Allah. Ay Allah, öldüm, indi məni öldürəsən sən maşın. Ay kapotun düşdü. Brat, kapotunu saxladım qaçmasın. Kəməri var, o dəməri var. Ay, kəram var, sən aparaq bu içəriyə qoyaq. Düzgün zibil yığan idi, ha? Zibil artırdı, dərçsinə. Brat, Tanrıdan dua eləyirəm ki, sizə kömək eləsin. Düşəm maşından. Sən mənlən. Öldü. Ay sənin ağır. Öldü Murat. Sən polisə şikayət edəcəm atağa. Babaş. Babaş. Babaş, nə oldu sənə babaş? Ay heç nə olmadı gəl. Olan şeydir. Babaş, yad planetli görürəm, babaş, xilas elə məni. Ay, bir gün yad planetli bu baskı, korona ilə nə qədər başıma baskı tanıbıcam. Ha, onda özürü sayın qardaş. Ha, bir siz yad planetliyə çox oxşuyursunuz qıraqdan. Elə bildim bu dərmanların təsiridir falan. Yox, yox qardaş, yox, yox, başa düşdüm. İndi təzələr qoz almışsa, biraz da beşi də göz efekti görür. Pulsuz basin! Ah! Neydi? Xiyaydı. Ayda, sıkıtardı. Sıkıtardı. Ben zaten çimdim. Şimdi itele naib, itele. İtele, buyur. Baba şu ya. Maşını heç birimiz sürəmirik düzün deyək. Aha, aha, təpəniz haqqı, mən sürəm. Dedim bə özümü stolpaya çarptım, inanırsınız. Inventor'da aldım. Babaş qaç! Ab, polis də düşüb dalımızda. Eydi s*** bu oynat abi. Nə oldu ə? Nə oldu ə? Mən də öldürdüm özümü. Nə oldu ta? Mənim oyuncumun yorğun sifatına bax. Qaçırdım ki. Abi biz də elə bir yerə gəlmişik bir dəqiqə. Ay bilə. Əslində bilirdim belə olacaq. Mənim xüsusi addımım idi bu, xüsusi hərəkatım idi. Öldür mən yax olar, nə açıq durmuşam, pilləkəndə yanmışam. Pilləkəndə açıq... Durma burda, bax durma burda, mən gəldim öldüm, durma. Məndə arkadaş, sevdim arkadaş. Pus sənə sifət. Abi, sənə bir şey söyleyeyim, benim Discord'dan heç başım çıxmıyor. Başın çıxmıyor. Başın çıxmıyor, Türk dili səviyyəm, başın... Başım çıxmıyor. Başım hiç sıkmıyor ha. Başım sıkmıyor benim. Allah partlatmayın da heç nə. Sniper'ın ne baktı? Ameli o... Kim oldu? Ben. Soska verim MC. Ameli oynasana mı 160. level'san? Elə həvəsində deyir ki, mən. Rako, sənin 12 yaşın var. Yo, Allah, Rako'ya bayaqdan söylemediğin söz kalbi, hala indi soruşsan 12 yaşı var, neçə yaşı var? Cihaz sen şeylirsin axı. Mən bəli, çox mədəniyəm. Soska verim, bləd, nix. Başa düşmürəm, bu yaxşı. Başa düşmürəm, Soska emmək padlo da. Nazar, ya. Padlo da. Həm də onda, padlo da isə pusat götür, Nə bilsən, bək əmirəm. Vörtələtü də yoxuladım. Vörtələ... Jack Boyd, vörtələt... Hər şeydə mən yoxuladım. Vörtələtü yox, bölmüş el. Action yaşamaq istəmirəm, bax. Action yaşamıyam.
Hazabet action. Hazabet action, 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 action. Listen Martian, this is an action. Bekleyin, koruma çağır. Patan mı? Canımazdım. Canımazdım, canımazdım, canımazdım. Sessizlik bizdik değil, brat. Biz... Ay bile. Bu hayatta sessiz olan bir osturuk olmalıdır. Bir de... Bir de sen, magın itirazları. Abi baba, sen kaç istirgalarım var, aynı fikir verdim. Ooo, çok sağ ol. Babaşım, bana istirgalarım var, fikir verim, istirgalara. Ona bak. Rojasına bak onun. Gemin. Gemin gittik. Gemin gittik. Ala Ala gemin gitti prosto. Min gitti. Babaş patlama aldı. Ey bile hadi koy babaş patlama. Min gittik de lan. Babaşım patladı dedim ben. Babaşım patladı dedim. Koymadın babaşı patladım. Koymadın babaşı patladım. Koymadın. Əlasan, prosta şassini qaldır da, brad. Şassi nədir? Şassi, təkərəklər. Necə qaldırırlar? T düyməsi. Yox, T düyməsi deyil, F düyməsidir onda. F-i bas bir dənə. F-i basında... İndi yadıma... İndi yadıma düşdü. Mən də sanmayım. Mal düşdü. Sənə. Ay bile, ay bile, ay bile, ay bile, heç planlaşdırmadığım kimi getdi. Heç planlaşdırmırdım belə. Demek ki samolyotun getdi. Ala buna bak, gel buna bak, gel bir dənə buna bak. Gel bir dənə buna bak. Ala yox, alınmadı, ala ala ala, yox, bunu da yox, bunu da yox. O heç nə olmadı. Oldu bilet, prosta... Minməyimi istirsən, sürməyimi istirsən, yoxsa... Ay, içsinə bəhməz! Sürüm yoxsa, nə qarım? Ala, nəyini sürürsən bunun? İçsinə poq oldu. Ala, qruz suyun içindədir. Ala, qaç! Qaç eləyirəm. Qarşı yadımdan çıxdı... Oy, bilə! Ala! Ay böyle, ay böyle. Ala ne ağrısız? Ala ne? Babatıydı onu deyim sana. Ama eleme bir de ele. Davay Mak düştün. Babaş düştün. Şahin düştün. Geçşey, elasız. Ben de... Öldüm akı! Nece? Nece? Ama suya düştün, öldüm. Belki daşa düştün, bilmem. Sen özünün. Ölme, değil mi sen? Yok. Öyle lan. Oğlum vuramıram vertolotu. Ala yok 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 yok. Ne gördün? Ne halver istiyorum. Po, po. Ya burda ne ona? Kan. Çoxdan eləmirdik də bunu, ona görə məcbur idim eləyəm. Sən maşınındır bu? Yox. Özünə götürmək istəyəm? Satmaq istəyirəm. Xiyar, mən də içində hə. Maşın satıram içində milyonerlə. Gəldim kazinə yoxsan. Burada adamları öldürürəm bekarçılıqdan. Ay bilə. Əla sürürsən, əla sürürsən. Yolu qısaltdıq, tamam. Bay yenə qısaldacaq yolu, bax indi, diqqətlə. Yox, indi bir başa sürünsün, hə. Yox. Düş! Bəli. Yox, ala, yox. At this moment, he knows he fucked up. Gəlin, qayıq da qoy bəlcə, bax. At this moment, Jackson knew. He fucked up. Ha, suya ara gedirsən. Qayığa yaxın düşək də, yəni ona görə elədim. Mag, bir dənə yerində qal. Yox. Xahiş eləyirəm. Yox. Yoxlamaq istədiyim bir şey var də. Mənim üstündə yoxlama. Ən yaxın sənsən. Yox. Az qalıb, çatıram.
Yox, yoxlama, nə olar, bilin. İstəsən də, istəməsən də çatıram sənə. Tüpürüm də sənə. Ən çox sevdiyim motosikl mən sürürəm, nə olar əlçək? Mak, haradasan? Babaş kirə satmağa çalışıram. Əlçək, babaş kirə satmağa çalışıram. Trastasan, hə, gördüm səni. Yox, yox, yox. Öbürsülər var. Bax, motosikl mıydı da? Dur, süpürüm burdan, danışmıram səndən. Burada... Yo, var, realda da var. Oo, bir dənə qaranı vurmaq istədim. Uy bilə. Bir dənə kimisə vurmağa çalışın adamı. Bax adam gəlir. Bax indi adam gəlir. Bir dənə onu vurmağa çalışın. Bir dənə bu adamı vurun. Bir dənə adamı vurun. Vururam. Yop. Qaqasın üçüncü ayağına dəydim. Oyda. Qaqaş uçdu. Aha. Aha. Öldük. Mən düşürəm hər ehtimala qarşı. Döyüş. Mən düşürəm. Mənə inananlara eşq olsun. Mən heç kəs inanmıyıb, ala. Mən də elə bilirəm, Şahin qalıbdır. Ay, adam deyilsiniz siz. Yox, haradasan? Endirəcəm. Xəritəyə baxın da, xəritəyə. Üzə göydəsən, hə? Hə, amma düşürə bilərəm, mən çox getməmişəm. Yox, hə? Görüm hamımız birdən. Ya ölürəm, özümü öldürürəm. Görüm hamımız birdən. Yox, sən özünü öldürsən, samolyot partlayacaq, missiya batacaq. Nə oldu məndə? Qaraldı. Tom, biraz gec dedin, ne burada ona? De! Aaaa! Bələ, qarıqdır deyə heç nə görmürəm. Dağa dərəyə düşmüş. Ay sənin! Qalxa bilər o, uy bülə. Möcüzə nədir, möcüzə? Qalxdı. Aha, sən bilə bunu görəsən bu səhnəni. Özü də bir səhnəcə qalxdı, gölün içinə düşmüşdü, ağaclar bu vayda. Götümü yudum, girdim. Dedim 10 saniyə verə, dedim 10 saniyə. Onsu da bir raketlik deyil canı. 3-4 dəfə vurmalıyam, bu da axıqatım yox. Özə partlayacam, vurma. Yolumuzun üstündə olsun, ona qaraq. Yazıqlar. Düş bax. Helikopterdən pis səslər gəlir, düş. Var burada. Gedin. Allah! Ay, bülin. Niyə bilirlər sizə? Dedi ki, gəl, öldürdü məni. Motor öldürdü. Motor qoşdu, o kəsdi, hə? Ayala, nə best pantov əla ölüm idi, əla. Qara dərli Rozovu Niva sürür, öz də Bakıda. Bu şey rasizmdir. Bütün dünya rasizmdən tir-tir əsir, yəni, ayda, artıq bir söz deyərik, şey eləyərlər də. Azərbaycanda qara qalabalar. Alqasım, de görüm, necə, polis necə olurlar, de görüm, izah elə mənə. Avuye sözünü işlətmirsən. Avuye sözünü işlətmirsən, avtomatik polis olsan, ha? Olar orada, orta sənə. Azərbaycanda 2-3 nəfər var, yəni bunu eləməyən. Avuye, avuye. Gözdə. Gözdün, ha? O nə idi? O nə idi, ala? Bu şəhər özü kriminalla doluymuş ki. Hala kəmbəri necə bağlayırlar? Qaqa artıq sıqeytim var. Yox, bura taxılıncıydı bu. Başımı da elə... Babaş, yaxşısan babaş. Ay xanım, yeri get. İncəlirəm burada. Hava çox üstü oldu, mən bir köynəyimi çıxardım. Hə, babacım, düşmüşəm Afrikada qəbilələrin yanına. Deyirlər ya ölüm, ya Mokoko. Mən də ölüm seçdim. Bu nə? Brat, yaxşısan, başın fırandı deyəsən. Yaxşı, kəmər fırandı. Qaqaş uçdu. Qaqaş yox oldu. Deyən, anlamadım. Deyəsən, qardaş ruh uymuş. Əslində qardaş ruh uymuş, heç indiyənə kimi yox uymuş əslində. Ya da biz çoxu şizofreni. Ya da ki biz şizofreni. A, düşün. Biz gedirik məd... Yoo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 
Kimin mədəsinə? Maşın mənim olsaydı babaşla bir yerdə dəriyə aşırdardım. Ay yok canavar imiş he, cehennem ölsün. Baya market soygunu cedirdim, nedir? What? Ne market soygunu beyler? Ne market soygunu? Market soygunu burada. Ali market soygunu değil mi? Zaman sonra söyleyeceğim başına. Laha mı söyleyeceğim başına? Ali silah... Silahımız bile yoktu. Var ya. Hoppa. Bu yaşıl ot yapmağı ne deyin? Annem o çözneden kalır. Yani o benimdi ama kullar zaten sözüm. Ben mi bağlayam? Elim bağla, elim bağla. Orhan, sen pis uşağıymışsan. Ne baş verdi babaş? Oha ben dediler dönüştüğe bakın baktılar dediler ha sen kasıpsan çıktılar getirdiler. Bile babaş ne baş ver? Ala biz hara gelip düşmüşüz. Ala başa çıkardı benden canım. Tema bilsem ne deyi? Bunların üstünde yaşıl ot var idi. Da yani kek otu. Kek otu benim üstümde de var idi. Benim üstümde de var idi. Kulak az. Gördüm ki polis bunların üstünü yokluyor. Tetseniz polis maşının yanında, maşının altına attım otu. Dedim bende ot yoktu. Arada kaçtım orada burada beni yoklamadılar. Çıktılar gitti. Götürmedim mi? Ama Şahin ne yapardılar? Niye? Stand out çıktı. Ben görmürsen Şahin yoktu. Stand out çıktı. Kaç gider burada? Görmezsin seni. Dal bak buna bak söyle. Gel buraya çık görme. Ulan ne grubu? Süre. Aç görme. Kime diyorsun abi? What did you say? Babaş tırp bunu. Babaş! Döy onu babaş! Üçüncü ayağından vur! Həkim bəy, ağ ışıq görürəm. Həkim bəy, boz. Sonsuza uçuram. Sonsuzluğa. Polis bəy! Mən polis idarəsinə ərizə yazmaq istəyərdim. Mənə uğradılar pullarımı. Asırın zəhmət olmasın maşınlar alın. Danışın, danışaram. Səni də qarabal atardı. Bizə təcavüz elədi, pulumuzu uğradı. Düş. Telefonumu uğradı. Düş. Qaradəli sən neylədi? Təcavüz elədi qaradəli. Ömrə baxım. Aya sen kampanya seçirecek ara kardeşim. Aynı şey pulun ne zaten sen pul tutuluyup. Oy bağışta. Bağışta. Gemin. Lan burada sigara içiyor. Gemin. Ay bağışta. Hıyarsan gemin. F'i basılı sakla. F'i basılı sakla. Sen bir tane sürme. Acaba burada şey istek. Ha tek. Ben de atıyorum patlayaca. Seyahatimiz sona çattı. Kaç şeyli remon balık sistemine kıymetlendi. Bizim hava yollarını seçtiğiniz için teşekkürler. Ne istiyorsun? Allah. Kerkindi mes topuya. Oo, ben ne yaraşıklıyım ha. O hardan geldi oğlum? Güzgüdüzüme baktım öz oyuncuma. Baba tayaklarım var ya.